Rusiyanın nəzarətində olan Zaporojye Atom Elektrik Stansiyasında radiasiyaya nəzarət postu Ukrayna hərbçiləri tərəfindən atəşə tutulması nəticəsində məhv edilib. Mütəxəssislər stansiyanın yerləşdiyi ərazidə radiasiya vəziyyətinə nəzarət üçün bir sıra tədbirlər həyata keçirib. Ukrayna Silahlı Qüvvələri isə Odessanın atəşə tutulması barədə məlumat yayıb. Cənub Müdafiə Qüvvələrinin bildirdiyinə görə, Rusiya qoşunları Odessada mülki infrastruktura ballistik raketlə hücum edib. Sənaye sektorunda inzibati binaya ziyan dəyib. Xəsarət alan olmayıb deyə məlumatda bildirilir.